Salam hörmətli kanal izləcilərimiz. Mən sizə bu günləri Xırdalanda Fresco Marketin binasında 15 mərtəbəli binanın 3-cü mərtəbəsində belə bir Padmaq mənzil təqdim edəcəm. İnumun sahəsi 146 kvadratdan ibarətdir. Bu gördüyümüz qonaq otağıdır. Burada gördüyünüz bəzi Padmaq şləri görünür. Qonaq otağıdır bu. Mənansil birbaşa prospektə baxır. sənədə çıxarışdır, çıxarış da ev sahibindədir. Bura girişi biraz qaranlıq düşsə də üzrə sayın. Bura girişdir. Giriş qapısıdır burada. Burdan yerəşir ikinci otaq. Bina tam yaşayışlı binadır. Qazı, suyu, işığı daimidir. İki lifti var, ikisi də işləyir. Liftlərdəki sıx magnetləridir. Burda yerləşir böyük bir mətbəx. Bu böyük bir mətbəx yerləşir. Bu da yollarıdır. Yolları da, yolları da təzə çəkilib, gördüyümüz kimi yeni asfalt çəkilib. Təzə bazarı yirəşir, yanda yerləşir 2 nömrəli nöqtədə. Yanda yerləşir. Tam mərkəzə yerləşir xırdalanda. İndi göstərəm giriş hissəsini. Girişdə gördüyümüz kimi böyükdür. Burda isə yerləşir sanitar qovşaqları. Sanitar qovşağı da ki ayrı-ayrıdır. Burdadakı ikinci sanitar qovşağı yerləşir. Burada da yerləşir üçüncü otaq. Yel çəkən bir mənzildir. Hər iki tərəf Üç tərəfə balkonu var. Bu da ikinci heyval. Təkrarlayırəm, 15 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, ümumi sahəsi 146 kvadratdır, qanonu 3 otaqdır, gəlçəkən bir mənzildir. Qiyməti 91 min manatdır. 91 min manat. Sənətdəki ev sahibindədir. Yəni bunun kvadrat düşür hardasa 600 24 manat hardasa. Yəni ki, bu binalarda bu qiymətdə padma belə bir mənzil yoxdur. mərkəzdə, yəni bu qiymətdə 624 manata düşür kvadratı. Bu mənzilə bağlı kanalımıza abunə olursunuz, linkdə nömrə qoyulacaq, həmin nömrələri qor saxlayırsınız. Mən bu mənzilimizi sizə göstərməkdə köməkçi olacağam. Bu günə bu qədər, sağ olun.